Azərbaycanın Rus icması Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevə müraciət ünvanlayıb. Azərbaycanın Rus icması Prezident İlham Əliyevi, birinci xanım Mehriban Əliyevan və bütün Azərbaycan xalqını düşmən üzərində bir mənalı, mühtəşəm qələbə münasibətini təbrik edib. Bildirilir ki, Ermənistanın işğalçı qüvvələri darmadağın edildi və geri çəkildi. Müraciətdə qeyd olunur ki, üçtərəfli bəyanatla 30 illik müharibəyə son nöqtə qoyuldu və Azərbaycanın qalib statusu təsbit edildi. Azərbaycanın Rus əhalisi sizin mətinliyinizə, müdrikliyinizə və qəti qələbəyə qədər getmək əzminizə görə sizə səmimi təşəkkürünü və dərin minnətdarlığını bildirir. Sizin rəhbərliyinizlə igid rəşadətli ordumuz qısa müddətdə çoxsaylı kəndləri, şəhərləri erməni işğalından azad etdi və Ermənistanı tam hərbi kapitulyasiya aktını imzalamağa məcbur etdi deyə Azərbaycanın Rus icmasının Prezident İlham Əliyevə müraciətində qeyd edilir. Bildirilir ki, Respublikanın Rus vətəndaşlarının çoxu 1990-cı illərin əvvəlində olduğu kimi bu dəfə də Azərbaycan xalqı ilə çiyin-çiyinə dayandı və Azərbaycanın sərhədlərinin pozulmazlığı hüququnu müdafiə edərək ölkəmizin ərazi bütövlüyünün bərpa olunmasında iştirak etdi. Müraciətdə Azərbaycanda və onun ayrılmaz tərkib hissəsi olan Dağlıq Qarabağ bölgəsinin torpağında sülhün və firavanlığın bərpa edilməsi üzrə səylərinə görə Prezident İlham Əliyevə minnətdarlıq ifadə edilir. Azərbaycan Rus icmasının Respublika Şurasının iclasında qəbul edilən müraciət: Yaşasın Ali Baş Komandan, yaşasın çox millətli Azərbaycan xalqı, yaşasın Azərbaycan ordusu, Qarabağ Azərbaycandır sözləri ilə tamamlanır.